Milli Məclisin payız sesiyasının plenar iclasında 2024-cü ilin dövlət büdcəsi zərfinə daxil olan qanun layihələri müzakirə olunub. Sahibə Qafarovanın sədrliyi ilə keçirilən toplantının gündəliyinə ümumilikdə 14 məsələ daxil edilib. Milli Məclisin sədri çıxışı zamanı bildirib ki, gələn ilin dövlət büdcəsi layihəsi ölkə həyatında müşahidə olunan müsbət meyilləri özündə əks etdirir. Həm gəlir, həm də xərclər ildən ilə artırılır. Sosial yönümlü olması ilə nəzərə çarpan gələn ilki büdcədə cari ilin bu sahədəki rəqəmlərindən 1 milyard 35 milyon manat çox olması ilə diqqət çəkir. Həmçinin ölkəmizdə işğala son qoyulması ilə sosial-iqtisadi inkişafın son 3 ildə əsas prioriteti ərazilərimizdə quruculuq işlərinin davam etdirilməsinə hesablanıb. İqtisadiyyat Naziri Mikail Cabbarov çıxışı zamanı bildirib ki, bunun nəticəsində həmin ərazilərdə kənd təsərrüfatının inkişaf etdirilməsi və məhsuldarlığın artırılması nəzərdə tutulub. 2022-ci ildə və 2023-cü ilin 10 ayında Zəngilan, Qubadlı, Cəbrayıl, Laçın, Kəlbəcər, Ağdam və Füzuli rayonlarında ümumilikdə 771 min hektar ərazidə elektron kadastr uçotu və yer quruluşu işləri, 594 min hektar ərazidə torpaq tədqiqatı işləri, 424 min hektar ərazidə geobotaniki tədqiqat işləri yekunlaşmış, müvafiq məlumatlar torpaqların elektron kadastr uçotu sisteminə inteqrasiya edilmişdir. Parlamentdə çıxışı zamanı Maliyyə Naziri Samir Şərifov 2020-ci ilin sonundan etibarən hər il Qarabağ və Şərqi Zəngəzurda görülən quruculuq işləri ilə bağlı dövlət büdcəsindən mütəmadi olaraq vəsait ayrıldığını bildirib. Bununla yanaşı, büdcənin əlavə gəlirləri və qənaətləri də səfərbər edilməklə 11 milyard manatdan çox vəsait xərcləmiş. Cari ilin sonunda isə bu xərclərin 12 milyard manata çatması gözlənilir. Həmin vəsaitlər hesabına Qarabağ və Şərqi Zəngəzurda bir sıra böyük infrastruktur layihələri tamamlanaraq istifadəyə verilmiş. Eyni zamanda 20 yaslı layihələrin əsası qoyulmuş. Böyük qayıdışın ilk addımları olan Zəngilan, Laçın, Füzuliyə 30 ildir vətən həsrəti yaşayan vətəndaşlarımızın fəxarətli geri dönüşünə başlanılmışdır. Qeyd edək ki, dövlətimizin haqlı mövqeyinin və maraqlarının müdafiəsi, ərazi bütövlüyümüzün və sərhədlərimizin toxunulmazlığının təmin edilməsi baxımından ölkənin müdafiə qabiliyyətinin, milli təhlükəsizliyi daha da möhkəmləndirilməsi xərclərinin yüksək səviyyədə saxlanılması növbəti il üçün də əsas prioritetlər arasında yer almaqdadır.